Tələbçilər diqqət mərkəzinə baxırsınız. Hər zaman həyat dostlarla gözəldir şüarı ilə fəaliyyətini istiqamətləndirən bir qurumdan və o qurumla bağlı yeniliklərdən danışacağıq. Studiyamızın qonağı Dost Agentliyinin İctimaiyyətə Əlaqələr və Kommunikasiya Departamenti Direktoru Şahin Əliyevdir. Şahinəm, əliyevdi. Şahin əliyevdi. Şahin əliyevdi. xoş gəldiniz sizə. Xoş gəlmisiniz olsun Günayxanım, sizinlə efirdə olmaq çox xoşdur. <laughs> elə mənə də. Şahinəm, elə ilk sualım da belədir. Ümumiyyətlə ötən ildə Dosst agentliyinin yadda qalan o, onun e, fəaliyyət hansı fəaliyyət istiqamətlərinə danışa bilərik ki, məsələn, o fəaliyyət istiqamətlərini xatırlayanda da sizə eyni ilə xoş bir təsirat bağışlayır. Ə, ötən il bizim üçün Çox uğurlu bir il oldu, belə deyə bilərik. Ümumilikdə ölkəmiz üçün və bizim üçün çox uğurlu bir il oldu. İlçi olaraq onun deyim ki, bizim növbəti 2 dost mərkəzinin açılışı oldu və biz əhatə dairəmizi bir qədər genişləndirdik. İndi artıq biz bütün Bakını dost xidmətləri ilə əhatə edirik və həmçinin də Abşeron rayonunda bir dost mərkəzi açıldı və Abşeron rayonu sakinləri də dost xidmətlərindən yararlana bilər. Bundan başqa dost xidmətləri n keyfiyyətinin yüksəldilməsi istiqamətində növbəti işlər həyata keçirildi. Bu daimi gedən prosesdir və ötən ildə təbii ki istisna olmadı və müraciətlərin sayında növbəti rekordlar qeydə alındı və çox böyük qürur hissi ilə, fəxrsilə deyə bilərəm ki, bu müraciət edən vətəndaşların çox böyük bir hissəsi, 98 faizi təsdiq etlərindən məmnun qaldığını bildirdi və sorgumuz bunu göstərdi və təbii ki bu bizi sevindirməyə bilməz. Bu onu göstərir ki dost xidmətlərinin keyfiyyətinin yüksəldilməsi istiqamətində təkmilləşmə işləri daima aparılır və öz məntiqi nəticəsi ilə sonuçlanır, yekunlanır. Biz Dost İlk Dost mərkəzini açarkən İlk Dost mərkəzi fəaliyyəti başlayan müddətdə Məmnunluq səviyyəsi 96% idi. Bu da kifayət qədər yüksək göstəricidir təbii ki, amma biz hətta bu göstəricini də daha da yaxşılaşdırmaq üçün çalışırıq və artıq dedim kimi 98% vətəndaşlar dövlət xidmətlərindən məmnuddurlar. Yəni növbəti hədəf yəqin ki 100%dir. Bəs o 2% ilə maraqlanmırsınızmı? Yəni onlar 2% göstərici nədən e, məmnun o məmnun değildilər, yəni dövlətə müraciətdə. Təbii ki, biz e, mükemməlliyə doğru daimi işləyirik, daimi canatırıq, amma ə, müəyyən obyektiv və subyektiv səbəblər olur ki, daim ə, xidmətlərdən bu və ya digər səbəblərdən narazı qalanlar olur, amma bu araşdırmalar göstərir ki, bu 2 faiz ə, xidmətlərin ə, keyfiyyəti ilə birbaşa əlaqəli olan bir ə, səbəblər deyil ə, və bu daha çox ə, Ətaçı hər hansı bir vətəndaş müraciət edir və bu və ya digər sosial dəstək tədbirindən yararlanmaq istəyir və əgər bu sosial dəstək tədbirinə qanunvericiliklə onun istifadə etmək hüququ yoxdursa, təbii ki, ona imtina verilir və bu zaman həmin vətəndaş narazılığını belə bildirir. Halbuki bizim sorğumuz vətəndaşların bu bunlardan narazlığını yox, xidmətlərdən, xidmət səviyyəsinin keyfiyyətini ölçülməyəcə aparılır. Hı hı. Yəni bizim əməkdaşlar, könüllülər hər biri gülərüz şəkildə vətəndaşları qarşılayırlar, onları yönləndirirlər və onların hər bir müraciətinə böyk təsəbbüskəçlik hissi ilə yanaşdılar. Bizim qarşımızda rəhbərlik tərəfindən qoyulan tələb də budur ki, təsəbbüskəçlik birinci növbəli olmalıdır. Yəni vətəndaş müraciət edirsə, bu və ya digər problemini deyirsə, biz o problemin həlli üçün tutaq ki, hər hansı bir müavinəti istəyirsə, bu müavinət sizə düşmür deyib işimizi bitmiş hesab etmirik. Başqa necə kömək edə bilərik həmin vətəndaşa? Tutaq ki, bu və ya digər səbəbdən onun hər hansı bir müavinətdən istifadə etmək hüququ yoxdursa, amma onun vəziyyəti, maddi durumu həqiqətən çətindirsə və o hər hansı bir digər dövlət əstəy tədbirlərindən yararlana bilərsə, məsələn, işsiz adama, əgər biz ə ona uyğun vakansiya tapa bilmiriksə, təbii ki, bu istiqamətdə aktiv məşğulluq proqramları var ki, onları təklif edə bilərik. İctimai işlər var, ödənişli ictimai işlər var və özünü məşğulluq proqramı var və bu proqramlara qoşulmaqla həmin insanlar öz məşğulluqlarını təmin etmiş olurlar və həm də təbii ki, vəsait əldə edirlər. Başqa cində maraqlı bir məqama toxundunuz. Bax, e, müraciətlər e, hansı sahədə, e, hansı məsələlərlə bağlı daha çox müraciət olunur Dost Agentliyinə? daha çox sosial müdafiə xarakterli e, müraciətlərdir. Mən rəqəmləri də istədim e, qeyd edeyim. Ötən il bizə müraciətlərin sayı 689 min olub və bunun 457 mini, 457 mindən çoxu sosial müdafiə xarakterlidir. Yəni bu və digər e, ə müavinətlər, ödənişlər və s. ilə bağlı. Növbəti sırada gəlir məşğulluq, daha sonra ələli, ələlin qiymətləndirilməsi, əmək münasibətləri və s. Mhm. <laughs> müraciətlər əsasən Daha büsə. çox, daha çox sosial müdafiə ilə bağlı. Şənim, biz müraciətlərin ümumiylə sayından biz danışdıq. Bəs icra səviyyəsi, onların yəni həll edilməsi ilə bağlı göstəricilər varmı? Bu, bu istiqamətdə araşdırma aparırsınızmı? Əm Əvvəlcə mən Dost konsepsiyası haqqında bir məlumat verim. Bu suala cavab vermək üçün bir qədər daha geniş danışmaq ehtiyacı var. Dost konsepsiyası vətəndaşlara əmək və əhalinin sosial müdafiə nazirliyinin xidmətlərini bir pəncərədən, vahid pəncərədən və bir məkan da göstərmək üçün operativlik nəzər alınmaqla, nəzakətlik prinsiplərinə əməl etməklə göstərmək üçün yaradılan bir konsepsiyadır. Yəni əvvəllər vətəndaş hər hansı bir xidmətlərdən yararlanmaq üçün müxtəlif qurumlara müraciət etməli olurdusa, müxtəlif sənədlər toplamaq olurdusa və e, tutaq ki, məşğulluğa getməli olurdu, sosial müdafiə fonduna müraciət etməli olurdu və s. və sairə, amma e, indi artıq bunların hamısı bir məkandadır və bu xidmətlərin hər birindən artıq yalnız Dost mərkəzinə gəlməklə istifadə edə bilər vətəndaş. Və burada bir çox vacib məqam e, şəffaflığın təmin edilməsidir. E, Əvvəllər birbaşa məmur vətəndaş e, ünsiyyəti olurdusa, indi artıq bu ünsiyyət yoxdur. Sfıra enib e, və bu da şəffaflığı təmin etməyə, hər hansı bir xoşa gəlməz halların qarşısını almağa, e, rüşvətçilik, korrupsiya hallarının qarşısını almağa imkan verir. Yəni bu sistemdə, dol sistemində bu hallar istisnadır. Sadəcə o sistem elə qurulub ki, burada bu mümkün deyil. Nə üçün? E, müraciət edən vətəndaş E, sosial agentə yaxınlaşır və sosial agent onun e, əsasləsinə bu və ya digər cavab verir. Yəni müsbət və ya mənfi həlli həmin e, sosial agentdən aslı deyil. O həmin müraciəti alır, qəbul edir, bütün lazım məlumatları qeyd edir, sənədləri topluyur və göndərir biz arxiv istəyirik, arxivə. Arxivdə e, mütəxəssislər e, bu müraciəti baxırlar, qəbul edirlər və ona bu və ya digər cavab verilir. Müsbət və yaxud mənfi cavab verilir. Yəni burada e, cavab verən adam, qərar verən məmur e, həmin vətəndaşı görmədiyi üçün e, rüşvət halları istisna olur. Bunun əsas məqsədlərindən biri budur. Digər bir e, məqam rahatlığın təmin edilməsidir. E, bizdə statistika indi e, göstərir ki, artıq e, dost mərkəzlərinə müraciət edən vətəndaşların gözləmə müddəti Yəni növbəsinin gözləmə müddəti 3 dəqiqə civarındadır. Orta hesabla 3 dəqiqədir. Bu Çox yaxşıdır. Yəni növbədə Fantastik gözləmək demək deyil. Mən də əgər əvvəlki göstəricilərlə müqayisə etsək, təbii ki, əbeller müxtəlif qurumlara müraciət etmək və növbələrdə gözləmək, saatlar itirmək lazım gəlirdisə, indi artıq 3 dəqiqə gözləmə müddətidir. Xidmət müddəti isə 8 dəqiqə yarımdır. Yəni həmin vətəndaş artıq xidmət məhəssasına, xidmət pəncerasında oturduqdan sonra həmin vətəndaşa 8 dəqiqə ortalama, 8 dəqiqə yarım müddətində tam xidməti göstərilir. Və o vətəndaş 3 dəqiqə, 8 dəqiqə, 12-13 dəqiqəyə artıq dost mərkəzini tərk edə bilər. Yəni gəldikdən sonra 13 dəqiqə keçəndən sonra artıq dost mərkəzini tərk edir və bu Müasir dövrdə, xüsusən e, vaxtın qızıl kimi dəyərləndirildiyi bir dövrdə, e, təbii ki, çox böyük bir üstünlükdür və vətəndaşlar, vətəndaşları məmnun salan məqamlardan biri də təbii ki, budur. Və biz burada bir məqam da var. Məsələlər də kifayət qədər insanları narahat edən məsələlər. Yəni həssas Bəli. cəmiyyəti, bir həssas qrupuna xidmət göstərirsiniz və 13-14 dəqiqə əgər bir şəxs öz sualına cavab alırsa, bu birbaşa da, da siz dediyiniz kimi fantastik bir göstəricidir və elə sizin cavabınızdan mənim bir sualım da var. Ötənli xatırlayanda Yeni dost mərkəzlərinin tikintisi ilə bağlı belə fəxrlə qürur hissi ilə dediniz ki, yeni dost mərkəzləri var və Bakını ümumi ilə ümiyyətlə əhatə edirik. Növbəti ildə, yəni bu ildə, 2022-ci ildə dost mərkəzlərinin inşası ilə bağlı hansı planlar var və hansı yeniliklərlə, yəni yeniliklər haqqında bizə məlumat verə bilərsiniz? Bəli, bu ildə bizim planlarımız bununla bağlı böyükdür və ilkin olaraq onun deyim ki, biz Şərqi Zəngəzur Qaraqax proqramımız var və bu proqram çərçivəsində bizim layihələrimizə həsrət keçiriləcək, keçiriləcək mərkəzlərimiz açılacaq. Amma ilk olaraq qarşıda duran birinci açılışımız Bərdə şəhərində olacaq və Bərdədə dost mərkəzi fəaliyyət göstərəcək və Bərdə və ətraf rayonlarda olan əhalini dost xidmətləri ilə əhatə edəcək. Bundan başqa biz Qarabağ proqramı çərçivəsində Şuşa şəhərində xüsusi statusa malik bir mərkəzimizin açılışını planlaşdırırıq və eyni zamanda bu il işğaldan azad edilmiş Zəngilan rayonunda Ağalı kəndində həyata keçirilən ağıllı kənd layihəsi çərçivəsində Smart Dost xidmət mərkəzi fəaliyyət göstərəcək və bu da bu mərkəz bu regionlarda yəşiyən insanların keyfiyyətli sosial xidmətlərdən yararlanması üçün əlavə bir şərait yaradacaq və bu düşünürəm ki, həmin regionlarda əhalinin həyat səviyyəsinin həyat həyatdan məmnunluq səviyyəsinin daha da yüksəlməsinə səbəb olacaq, çünki dost mərkəzi insanlara yalnız bu xidmətləri, sosial xidmətləri göstərmir. Həmçinin bizim məramız da adımızdan göründüyü kimi dost olmaqdır. Biz ə, hər bir vətəndaşa dost olaraq münasibət göstərməyə qarşımıza məqsəd qoymuşuq və ə, bizə müraciət edən vətəndaşlar artıq qapıdan içəri girdikdən sonra və qapıdan çıxana kimi xidməti alıb qapıdan çıxana kimi bizim əməkdaşlarımız, könüllülərimiz onlara müşayiət edirlər, gülərüzlə onların problemlərinin nəyibarət ibar olduğu ilə maraqlanırlar. Maksimum qanunlar çərçivəsində imkan daxilində onlara kömək etməyə çalışırlar, onların problemlərinin həllinə çalışırlar və onların bu xidmətlərindən dərəcədə razı qaldığını soruşurlar. Əvvəlcə mən istəyərdim məmnunluq səviyyəsini necə ölçülməsi haqqında da bir məlumat verim. Bizdə bir neçə kriteriya üzrə ölçülür bu məmnunluq səviyyəsi. Eee vətəndaş xidmət aldığı masadan durarkən artıq həmin sosial agentin qarşısında olan xüsusi qurğuda düymələr var və xidmətdən nə dərəcədə razı qalıb qalmadığını orada bildirir. Razı qaldım, razı qalmadım, çox razı qaldım və s. belə bu cür kriteriyalar var və Ordan gələndən sonra artıq qapıdan çıxan anda bizim könülümüz yaxınlaşır həmin vətəndaşa və hansı xidmətdən müraciət hansı xidmət üzrə müraciət etdiyini soruşur və bu xidmətdən nə dərəcədə razı qaldığını öyrənir və əgər razı qalıbsa və ya razı qalıbsa nə üçün bu qərarə gəldiyini soruşur və bunları qeyd edir. Və sonra bu informasiyalar, bu məlumatlar bir bazaya toplanır və analiz edilir. Mm -hmm. e Əgər hər hansı bir vətəndaş bu vəzifəyə görə səbəbdən ə, xidmətdən narazı qalıbsa, nə üçün narazı qalıb və hər hansı bir ə, səbəb üstünlük təşkil edirsə və bu narazlığın səbəbini necə aradan qaldırmaq olar? Bu istiqamətdə işlər həyata keçirilir və qısa müddətdə çalışılır ki, bu ə, əgər mümkündirsə aradan qaldırılsın və məmnuniyyət səviyyəsi daha da yüksək olsun. Sizin dostlarınızdan biri də bizim evimizdədi. Mənim anam da dost xidmətində həmişə belə yaxın dostu kimi danışır və çox ağız dolusu da tərifleyir və yəqin ki onun kimi də çox insanlar var. Həm təqaüdçülər, həm pensiyaçılar və müxtəlif sizin müraciət etdiyiniz məsə o ə, sosial ə, təbəqə. Mən mənə maraqlıdır şahım. Siz dediniz xüsusi təyinatlı şura da açılacaq. Yəni ə, ə, xüsusi statuslu səf eləməsi belə. Yaxud. O xüsusi statuslu ə, dost mərkəzi nə deməkdir? Yəni vaxt ömrü deyə bilərsiz, yoxsa Əm, bilisiniz bu istiqamətdə həlləlik işlər davam edilir, Aha. etdirilir. Amma qısaca olaraq bunu deyə bilərik ki, bu mərkəzdə dost xidmətlərinin hamısı bütün kateqoriyaları göstəriləcək. Bir qədər fərqli olsa da, bir qədər belə deyək, standart dost mərkəzi formasında xarici görünüş etibarı ilə olmasa da, amma bütün xidmətlər göstəriləcək və Mətte bu xüsusi olması bəlkə də bizim Şuşaya olan hissimizin münasibətimizlə bağlıdır ki, Şuşada Şuşa bizim üçün müqəddəs bir şəhər olduğu üçün orada hər şeyin ən yaxşı olmasına çalışırıq və təbii ki, dost xidmətləri də orada ən yaxşı, ən nümunəvi olmalıdır. Və yaşlayarı bütün bunları görər özü Şuşa ili çərçivəsində belə bir bəli, mərkəz açılacaq. Bəli. Amma şəhər evən çox informasiya vermək istəmədi. Hələ anons elə bir qısa tutdu. Daha yeni məlumatlar sizdən yəqin ki, alacaq. Amma belə başa düşdüm ki, görüntüsü ilə bağlı bir fərqlilik gözləməliyi, bəli, yəni bəli. binanın görüntüsü ilə bağlı. Və ümumiyyətlə dost agentliyi işxaldan azad olunan ərazilərlə bağlı xüsusi bir planları varmı? Daha başqa hansı işlər görmək istəyirsiniz? Bilirsinizmi, İşqaldan azad edilən ərazilər təbii ki, bizim e, diqqətimizdədir və hər bir Azərbaycan vətəndaşı kimi e, dost kollektivi olaraq da bu ərazilərin tezliklə bərpasını arzulayırıq, tezliklə e, bizim e, vətəndaşlarımızın həmin əraziyə köçməsini arzulayırıq və dost e, bu ərazilərdə dost xidmətlərinin maksimum keyfiyyətli çatdırılması üçün Hı -hı. maksimum əl çatan olması üçün əlindən gələni edəcək. E, hələlik ilkin olaraq bu dediyim ilkin planlardır təbii ki, bu e, bu il və növbəti illərində qarşıda duran planlardır. Amma e, növbəti illərdə təbii ki, dost mərkəzlərinin sayı da artırıla bilər və e, artıq gedişatdan aslı olaraq e, və yerində situasiyanı vəziyyətini öyrənməsindən aslı olaraq bu və ya digər qərarlar verilə bilər. E, Məsələn, biz hələ açılacaq mərkəzlərdən danışdıq və Bakıda Şəyə bax məcburi köçkünlərlə bağlı belə bir e, sualımız var. O məcburi köçkünlər dost mərkəzlərinə müraciət edəndə onların vəsiqəsinə bu son illərin möhrünün vurulması tələb olunur. Bu qayda 2022-ci ildə də qüvvədə qalacaq mı, yoxsa artıq e, bu qayda aradan götürüləcək? Doğrusu anlamadım sualınızı. Eee məcburi köçkünlər vəsiyyətinə, e, əgər onlar müraciət edirlərsə dost mərkəzlərinə və onlara tələb olunur ki, son günlərin möhürü də, yəni hələ də məcburi köçkün olmaq haqqında möhür Aha. də vurulsun. Ya 2022-ci ildə bu aradan qalxacaq mı bu özdə? E, Öz bilirsinizmi? Hələ ki dost mərkəzlərində bizim iş qaldı məşələ üzrə Zərdən köçkün, məcburi köçkün düşən vətəndaşlarımıza xidmətlər göstərilir Hı -hı. və bu istisna istisnası olaraq bütün vətəndaşlara bu xidmətlər göstərilir. Hı -hı. Bundan sonra artıq həmin ə, insanların, vətəndaşların bilavasitə öz yurdlarına qayıdışı prosesində növbəti qərarla veriləcək təbii ki. Aha, bəs ə, veteranlar və qazilər, yəqin ki bu da də, bu dəqiqə bizi izləyən tamaşaçılara maraqlı ə, məqamdır. Dost agentliyinin məs Bu insanlarla bağlı, veteranlarımızla bağlı, qazilərimizlə bağlı e, fəaliyyətin, fəaliyyətində hansı istiqamətlər var? Mən istəyirəm ki bu fəaliyyətdən danışaq. Ə yəni hansı müraciətlər olur sizə? Hansı işlər görür Dost Agentliyi? Ə bəli, məlum olduğu kimi Dost mərkəzlərində vahid əlaqələndirmə mərkəzləri fəaliyyət göstərir və bu mərkəzlərin yaradılmasının əsas məqsədi də məhz şəhid ailələrinə və Qarabağ müharibəsi iştirakçılarına, Qarabağ müharibəsi veteranlarına, əlillərinə xidmətlərin göstərilməsidir. Burada müxtəlif xidmətlər göstərilir və burada yalnız Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin xidmətləri deyil, digər müxtəlif qurumların, yedi dövlət qurumunun ümumi dəstəklə xidmətləri göstərilir. Burada sadəcə olaraq bu həmin xidmət də bir pəncərədən bir vahid mərkəzdən göstərilmək üçün yaradılmış bir sistemdir. Burada Yəni baş mərkəzinə gələndə o müxtəlif 7 qurumun da fəaliyyəti ilə Bəli, bəli, bəli. Orda Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən başqa səfərbərlik və hərbi xidmətə çağırma üzrə dövlət xidməti, ə, səhiyyə nazirliyi, icbari tibbi sığorta, müdafiə nazirliyi, ə, yerli icra hakimiyyəti orqanları və Dövlət Sığorta Kommersiya şirkəti e, burada e, öz xidmətlərini təqdim edirlər vətəndaşlara və onların artıq müraciət edən vətəndaşın e, xidmət istiqamətindən aslı olaraq onlar müvafiq pəncərələrə yönl yönləndirilir və bu xidmətlərdən yararlanırdılar. Ötən il, ötən illərində e, 6310 müraciət qeydə alınıb. Bunlardan 5783 bilavasitə dost mərkəzlərinə müraciət edənlərdir. 527 nəfər isə çağır mərcəzi 142 vasitəsi ilə bu xidmətlərdən yararlananlardır. Onu da qeyd etdim ki, bu 4 ayın e, göstəricisidir. Çünki e, Vahid Əlaqəndirmə Mərkəzləri ötən ilin sonlarına yaxın, avqustun sonlarına yaxın açıldı və bu müddət ərzində artıq bu qədər vətəndaşa Vahid Əlaqəndirmə Mərkəzlərində xidmətlər göstərdi. E, dost Agentliyi ümumiyyətlə elektron hökumətin bir hissəsidir. Yəni e, sizin gördüyünüz işlərdə elektronlaşmaya çox e, ə, əhəmiyyət verirlər. E, maraqlıdır. Məs hansı sahələr, yəni hansı xidmətlər sırf e, elektron şəkildə göstərilir və bundan məsələn vətəndaş nə qazanır? Vətəndaşa verdiyi e, əhəmiyyət nədir bu hadisənin? Əvvəla onu deyim ki, biz bir müddət pandemiya dövründə ə, və sərt karantin rejimi müddətində insanlara evdən çıxmaq qadağan edilmişdi və dost xidmətləri də hətta bir müddət, qısa müddətə toxsa fəaliyyətini dayandırdı və bilavasitə dost mərkəzlərində xidmətlər göstərilmədi. Və bu zaman biz ə, Bəli bir problemlə üzləşdik ki, axı insanlara sosial xidmətlər göstərilməlidir. İnsanlar bu xidmətləri almalıdırlar. İnsanlara demək olmaz ki, tutaq ki, sənin pensiya ilə bağlı, məsələn, hər hansı bir müavinətin alınması ilə bağlı, məsələn, əlilliklə bağlı hər hansı bir məsələdə pandemiya olduğuna görə biz buna baxa bilmirik. Gözləməlisən 2 ay, 3 ay belə yaxdı. Daha uzun müddət. Evdən çıxmamalsan. Bəli. Ona görə də biz çox operativ şəkildə, çox dərhal bir qərar qəbul olundu və Bu xidmətlərin böyük bir qismi 90%-ə yaxını elektron şəkildə göstərilməyə başladı. E, yəni insanlar artıq evdə oturaraq, elektron şəkildə müraciət edərək, e-mail vasitəsilə müraciət edərək, bu və ya digər şəkildə öz problemlərini deyirdilər və hər hansı bir sənəd tələb olunduqda onların surətini göndərirdilər e, elektron poçt vasitəsilə və bu xidmətlərdən yararlandılar. Biz e, bu vəziyyətdən belə çıxa bildik. Amma eyni zamanda siz dediyiniz kimi təbii ki, e, dost ə konsepsiyasının kökündə məhz insanların bu xidmətlərdən maksimum rahat yararlanmasını təmin etməkdir və bu ə, konsepsiyanın mərzində məhz bu dayanır. Artıq dediyim kimi ə, bu xidmətlər göstərilərkən ə, vahid ə, informasiya mərkəzindən ə, biz ə, müəyyən xidmətləri alırıq, ə, məlumatları götürürük və vətəndaşın müraciət edərkən Artıq əvvəllər olduğu kimi ə, az qala onlarla sənədlər toplamaqna ehtiyac yoxdur. Onlar bəzən bəzi hallarda hətta yalnız bir şəxsiyyət vəsiyyəsini təqdim etməklə E, xidmətlərdən yararlana bilirlər. Çünki artıq bizim ona xidmət göstərən əməkdaşımızın e, hökumətin vahid e, elektron informasiya sisteminə e, çıxışı var və o müxtəlif e, informasiya bazalarından, məlumat bazalarından həmin vətəndaş haqqında lazımi informasiyanı ala bilir və əgər bu informasiyanı vahid mərkəzdən ala bilirsə, informasiya mərkəzindən ala bilirsə nəticəsı var ki, hər hansı bir sənədləri tələb etmək və e, bunun e, dostun yaradılmasının əsas məqsədlərindən biri də budur ki, insanları e, belə sadə dildə desək incitməmək, onlara maksimum rahat bu xidmətləri göstərməkdir. Yəni insan ə dost mərkəzinə gedərkən fikirləşməsin ki mən flan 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 sənədləri toplumalıyam və bu sənədlərin toplanmasından da günlərlə vaxt sərfələsin və sonra gəlsin xidmətlərdən yararlanmağa buna qətiyyən ehtiyacı yoxdur çox minimal sənədləri təqdim etməklə xidmətlərdən yararlana bilər və bu təbii ki məhz bu məlumatların elektronlaşdırılması hesabına baş verir amma bundan başqa bizim qarşıda duran əsas məqsədlərimizdən hədəflərimizdən biri də bu dost xidmətlərini tam elektron platformaya keçilməkdir. Bu təbii ki uzaq bir hədəfimizdir, amma bizim əsas öndə olan bir işığımız, tunelin sonunda olan bir işığımız budur və biz bu işığa doğru gedirik. İnsanlar vaxt gələcək, artıq heç bir dost mərkəzinə getməyə dəyəcək ehtiyac qalmayacaq. Baxmayaraq ki dost mərkəzlərində artıq dediyim kimi 12-13 dəqiqə ərzində tam xidmətdən yararlanıb çıxa bilirlər, hətta mərkəzə getməyə də ehtiyac qalmayacaq. İnsan evdə oturub öz smartfonundan kompüterdən, planşetdən müraciət edərək bu xidmətlərdən yararlanacaq. Bunun üzərində iş gedir və bu çox böyük həcmli bir işdir, çox çətin, mürəkkəb bir prosesdir təbiəti. Təbii ki, Əslində, bu görülən işin keyfiyyətinin artırılması istiqamətində addımlar atılır. Təbii ki, təbii ki, və ə, insanlar artıq ə, buna niyətə baxsa fətmiyəcəklər. 1-2 dəqiqə girib müraciət etdikdən sonra artıq xidmətdən dost xidmətlərindən yararlana biləcəklər. Elə bil ki, dost bilirsiniz, deyinir, öz üzərinə götürür də o hansı işləri. Və bu istiqamətdə bizim e, müəyyən bir layihələrimiz də var. Artıq başlamışıq bu Hı -hı. layihələrə. Məsələn, bizim virtual dost proqramımız artıq e, demək olar ki, son tamamlanma işləri gedir. E, bu proqram üzərində bu virtual dost proqramı e, nədir? Virtual dost proqramı məhz həmin e, artıq dediyim e, xidmətli ki, insan heç yerə getmədən virtual şəkildə dövlət xidmətlərindən yararlana bilsin. Virtual şəkildə e, qoşulacaq e, və sosial agent ona xidmət göstərən dost, əməkdaşı, həmin vətəndaşı e, görəcək, e, ona mür müraciəti qəbul edəcək, sənədlərini virtual şəkildə, elektron şəkildə qəbul edəcək və bu xidmətlərdən vətəndaşlar çox rahatlıqla yararlana biləcəklər. İndi bu layihə üzərində artıq xətt etdiyim kimi son hazırlıq işləri gedir, son test işləri gedir və tezliklə biz bu proqramı da bətnə dəstarımıza təqdim edəcəyik. Şahin bəy, təşəkkür eləyirəm. E, a, mən çox istərdim ki, və siz də bu istiqamətdə çalışırsınız ki, həmişə dostan məmnun qalsın bütün müraciət Əlbəttir. edən insanlar və təşəkkür edirəm sizə ətraflı məlumat üçün. Bir daha hörmətli tamaşaçılar, onu da xatırladım ki, studiyamızın qonağı Dost Agentliyinin İctimaiyyətlə Əlaqələr və Kommunikasiya Departamentinin direktoru Şahin Əliyev idisiz. Diqqət mərkəzlə baxınız. Sağlamlıq qalın. Müzik